28-ci Beynəlxalq Qida Sənayesi sərgisi çərçivəsində ümumilli lider Heydər Əliyevin 100 illiyinə həsr olunan Qızıl Şah 3-cü Milli Kulinariya Çempionatı keçirilib. Yarışma Kulinariya Mütəxəssisləri Assosiasiyasının təşkilatçılığı, Dövlət Turizm Agentliyi, Gənclər və İdman Nazirliyinin dəstəyi ilə keçirilib. Mən belə deyərdim ki, biz indi tarixi anlara şahidlik edirik. Çünki qarşınızda gördüyünüz bu çələng adlandırardım mən bunu, kulinariya çələngi. Azərbaycanda ilk dəfə Ümumdünya Kulinariya Təşkilatı tərəfindən rəsmi təsdiqini almış yerli aşbazlar çempionatıdır. Və burada tək azərbaycanlı mütəxəssislər deyil, həmçinin Ümumdünya Turizm Təşkilatının tam hüquqlu üzvü olan beynəlxalq hakimlər ordusu da iştirak edir. Bu ölkələr Amerika, İtaliya, yəni Amerika Birləşmiş Ştatları, İtaliya, Serbiya, Birləşmiş Ərəb Əmirlikləri, Almanya, Avstriya və bu kimi dünya kulinariyasında, dünya standartında öz sözünü demiş ölkələrdir. Yarışmanın nəticələri elan olunduqdan sonra 100 yerli aşbazın reyting cədvəli tərtib olunacaq.